xanım öz dilbər guşələri ilə seçilən gözəl yerlərindən biri də Cəbrayıl rayonudur. Azərbaycan Respublikasının cənubunda, Kiçik Qafqaz dağlarının cənub şərqində, Aras çayının sol sahilində, cənub tərəfdən İran İslam Respublikası, cənub qərbdən Zəncilan, qərbdən Qubadlı, şimaldan Xocavənd, şərqdən isə Füzuli rayonları ilə həmsərhəd olan Cəbrayıl haqqında İran tarixçisi Həmdullah Qəzvininin, Azərbaycan tarixçiləri Abbas Qulaq Abbaçıxanov, Əhməd bəy Cavanşir, Mirzə Cəmal Cavanşir, Mirzə adı Gözəl bəy və başqalarının əsərlərində dəyərli məlumatlar rast gəlmək olar. Cəbrayıl əraziləri insanın formalaşdığı yerlərdən biri olmuşdur. Belə ki, məşhur Azıq mağarasının Cəbrayıl qəzası ərazisində olması, eyni zamanda Daxtumaz kəndi yaxınlığında yaşayış üçün təbii məhsulların və əmək alətlərinin bol olduğu nəfəsli dərə deyilən ərazidə yerləşən Divlər Sarayı mağarası deməyə əsas verir ki, ibtidai insanın yaşadığı yerlərdən biri də məhz Cəbrayıl ərazisidir. 1971-1986-cı illərdə Cəbrayıl şəddadilərin 1250-ci illərdən Monqolların, 1387-ci ildən Teymurilərin, 1412-ci ildən Qaraqoyunluların, 1478-ci ildən Ağqoyunluların və nəhayət 1501-ci ildən Səfəvilərin tərkibində olmuşdur. 1841-ci ildə Cəbrayıl ərazisi mərkəzi Şamaxı şəhəri olan Xəzər vilayətinin, 1846-cı ildə isə Şüşə qəzasının tabeliyinə verilmişdir. 1873-cü ildə Cəbrayıl və ona qonşu olan ərazidə Şüşə qəzasının tabeliyindən çıxarılıb, Yelizavetpol quberniyasının tərkibində müstəqil Cəbrayıl qəzası təşkil edildi. Bu dövrdə Cəbrayıl qəzasının ərazisi 66,3000 kvadrat kilometr, əhalisi 66,360 nəfər olmuşdur. Qəza indiki Füzuli, Xocavənd, Qubadlı, Zəncilan rayonlarının ərazilərini əhatə edirdi. Azərbaycan memarlıq sənəti tarixinin bəzəyi sayılan mühtəşəm tarixi abidələrimizdən biri olan Xudafərin körpüsü də Cəbrayıl rayonunda yerləşir. Bu körpü haqqında ilk məlumat 8-9 əsrlərə aiddir. 1930-cu ildə İl avqustun 8-də Mərkəzi Cəbrayıl kəndi olmaqla Cəbrayıl rayonu təşkil edildi. Cəbrayıl rayonu 1993-cü il avqustun 23-də Ermənistan silahlı qüvvələri tərəfindən işğal edilmişdi. İşğal zamanı rayon 1 şəhər, 4 qəsəbə və 97 kənddən ibarət idi. 1994-cü il 5 yanvar tarixində Horadiz əməliyyatı zamanı Cəbrayılın Cocuq Mərcanlı kəndi işğaldan azad olunub. 2016-cı il aprel döyüşləri zamanı Azərbaycan ordusunun əks hücumu nəticəsində Lələtəpə yüksəkliyi düşməndən təmizlənib və Cocuq Mərcanlı kəndi Azərbaycan ordusunun nəzarət altına keçib. 2020-ci ilin oktyabrın 4-də Azərbaycan Respublikasının prezidenti İlham Əliyev xalqa müraciətində Cəbrayıl şəhər və rayonun daha 9 kəndinin işğaldan azad olduğunu elan edib. Prezident İlham Əliyevin 31 iyul 2023-cü il tarixli sərəncamı ilə Azərbaycan Respublikasının işğaldan azad edilmiş əraziləri üzrə şəhər günlər təsis edilmişdir. Sözcədən sərəncamı əsasən 4 oktyabr Cəbrayıl şəhər günü kimi müəyyən olub. Gözün aydın qan qardaşım Cəbrayılım azad oldu. Nəm içində kirpik qaşım Cəbrayılım azad oldu. O yerləri görməsəm də, bənövşəsini dərməsəm də, qəlbə çələn körməsəm də Cəbrayılım azad oldu. Qoymasam da üz daşına, zirvəsinin sərt qaşına, bax sevincdən göz yaşıma Cəbrayılım azad oldu. Salmasam da köksündəyiz, çatmasam da qorunda köz, durmasam da bir üzbəyüz Cəbrayılım azad oldu.